onlara rahatlık ver. İlahi, teskin et. Sen onlara sema nəğmələri göndər. Təsəlli səb. İlahi. Torpaqda, torpağın altında dipdiri ölülər var. Sen onlara rahatlıq ver. Sen onlara sema nəğmələri göndər. Təsəlli səb. Orada ölülər dipdiri, oyaqdı ölülər, zikkələri, səsləri oyaqdı. ...1992 il fevralın 25-dən 26-sına keçən gecə Azərbaycanın Xocalı şəhərinin dinc əhalisi Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı moto atıcı alayının iştirakı ilə qətlə yetirildi. Xocalı sakinləri əsl soyqırma məruz qaldı. Bu soyqırım nəticəsində 63 uşaq xüsusi amansızlıqla öldürüldü. 26 uşağın taliyi isə hələ də məlum deyil. Xocalı sakinləri əsl soyqırma məruz qaldı. Yox, istəmir onlar daha dünyadan axan səsləri. Onların sümük xatirəsində indi yalnız dipdiri torpağa əndərilmiş böyük hürkü, şaşkın qışqırıqların yaddaşı yaşayır. Bir də ki, lənət sənə faşizm. Lənət sənə faşizm, lənət sənə, lənət sənə, lənət sənə. Hayqırıqları yaşayır. Sivil dünya hər şeyi anlasın deyə xor oxuyurlar onlar. Vəhşətə, dünya bir şey eşidə bilsin deyə. Hə, rüzgar, mən eşidə bilirəm. Sən necə? Zor rüzgar. Eşidə bilərsəm səslərin ən mükəmməli olan əsrin simfoniyasını. Ölülər himnini. Onlar yerin mantiya qatından, məkrin oyun işinin məcmusunu, məşum nəğmələrinin odasını oxuyur. Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı moto atıcı alayının iştirakı ilə Azərbaycanın Xocalı şəhərində bir gecədə 613 nəfər dinc, silahsız insan xüsusi amansızlıqla qətlə yetirilmişdir. Hə, rüzgar. Hə, rüzgar. Al onların güclü faciəsini. Qarışdır fırtınalı hirsimə səsləri. Apar ötür onları da. O tay, bu tay okyanı zəbt edib oturmuş zorunlara. Atları əflatun fironlara da. Bəli, cahan. Bəli. O torpağın adı məlul Xocalı.
çəpəri qalın çəkilib. Bəd qonşu. Bəd qonşu? Dramatik yazıq erməni ilə məşhur qırmızı qaspadin? Məşhur qırmızı qaspadin? O qospadi. Nə nazik əndişədə olmuşdu köhnə sovet humanisti. Moto atıcı daşıyan kütləvi qırğın maşını. Möhtəşəm bir alay. Ah, öz düşüncə. Necə yəni Allah yaradanı sən bir gecədə yox eləyirsən? Əhsən. Əhsən, ey insan, əhsən. Sən bu antik işinlə Xirasima dəhşətini, xatın faciəsini çox-çox arxada qoydun. Bəs əsir yesirlər? Bir deyil, on deyil, min mindi, yüz mindi əsirlər. Sarsılan, əzilən həyatlar. 100 min, 100 min, 100 min, 100 min, 100 mindir. Erməni silahlıları tərəfindən Azərbaycanın Xocalı şəhərində yaşayan 8 ailə tamamilə məhv edilib. 25 uşaq hər iki valideynini, 130 uşaqsa valideynlərindən birini itirib. Erməni ordusunun gülləsindən 76-sı uşaq olmaqla 487 nəfər yaralanıb. Terrorçular öldürə bilmədikləri 1275 nəfər Xocalı sakinini əsir götürüblər. Surun içindən çıxacaqdı öbəklər. Çün yaşamaq ehtiyacdır. Yaşamaq, su istəmək, çörək dadmaq, sevməkdir. Sevilməkdir yaşamaq. Boğulur çocuklar, yorulur torpağın altında çocuklar, elleri, kolları yorulur, hiçbir şey anlamır çocuklar. Çocuklar top top oynamak istiyor, torpağın altında. Çocuklar, bir təhər ovunar havasız, nəşəsiz. Torpağın altında. Oh, Məryəm. Oh, Məryəm. Ancaq ki, ana məməsi istəyir körpələr. Torpağın altında. Hiçbir şey anlamır inqələr. İnqələr ana düşü əvəzinə indicə torpaq əməcəklər. Torpaq əməcəklər. Ah.
seslere ürpeşirəm. Şum edilmiş insanların kütləvi qırğınına daraq çəkə bilmirəm. Bax, onu ağlayıram. Məryəm ana. Bax, ona ağlayıram, Məryəm ana. Ah, rüzgar. Rüzgar. Dostum ol, bura bax. Sən torpağı süpürüb ötəndə şayet görə bilirsən bəhərdən bir belə bükük əkinçi biçinçi kölgələri. Öpə bilirsən mi sən arada boşuna yellənən sümbül zəmiləri? Bəs o nəhəng ananın ən nəhəng qüssəsini gördün mü? Görmədim. O sana hiçbir söz demedi. Demedi mi? Bütün oyak kölgeler aha naliye bürün. Ben ki eşidirem onu. Eşidebilirim. Onların hamısını. Birbirinin eteğini tartıştıran, hiçbir şey anlamadan zıkkıldayan uşakların ölüm şərqiləri. Mən eşidə bilirəm. Of, Allah, of. Uçan dudaqlarıyla insanı hayqıracaq o məsum tifilləri. Yer üzünün bütün həlaklarını zilləti haykıracak. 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 Tələb edəcək gözləri. Tələb edincə. Eyvah! Boğazının bütün telləriyle rüsva eləyəcək təzədən o kölgə cihanın canavar iştahlı. Cümlə adam yeyənlər kolunun cümlə yırtıcılarını. Eşitmək istəmir. Bütün Allah evləri, Allah məbədlərindən yüksələn səsləri o daha eşitmək istəmir. İlahi kömək ol. Tək qalıb torpağın üstündə. Biçarədir. O elə cür köməksiz, elə cür müti ki, o ruhdur. Güc gəlib torpağa. Lağımlar, yarğanlar keçibdi. Necə də sinirli, sehirli gəlibdi. Gəlib ki, laylasını üst qatda oxusun. Lay lay balam, lay lay, lay lay körpəm, Allah lay. Lay, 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 ömrüm. Lay, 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 lay
gelip ki eşitsin onu dünya. Üst katta onunla beraber hünkürsün bu mehşumlahlı insan olan beşer de. Ahı, qalın yorğan çekir. Nəhəng faciənin üstünə üst qatlar. Nədən bu? Cızdağı çıxır onun. Elə cür qəsibkar cəng füng cəngiləri işitmək istəmir. Adamlarsız pəncərələr, evciklər, küçələr, yetim baxan yuvalar başdan elənən o zorun səsini istəmir. Boşuna humanizm yerləyən sədanı istəmir. Külə dönən obasından, məskəndən közərən yad kölgələr, yalan titrəmələrə sümük qəfəsində o qətrə qədər də hörmət bəsləmir. İstehza istəmir. İstəmir. Sümük qəfəsində o qətrə qədər hörmət də bəsləmir. İstehza istəmir. Cavab deyisiz. Cavab deyisiz. Cavab deyisiz. Cavab deyisiz. Cavab deyisiz. Cavab deyisiz belində hərbi gəzdirən cahan şümül şümürlər. Cavab deyirsiz, müntəzirsiz cavaba, cahan görüşənləri, dünyanı bazar bilən müstəsna alış-veriş əmiləri. Dünyanı bazar bilən müstəsna alış-veriş əmiləri. Cavab deyirsiz. Göyərçin balalar, göyərçin balaları neynədiz? Neynədiz nəfəsləri, əmilər? Hanı səslər? Hanı səslər? Amma sərçə deyildi onlar. Əmilər, heç girirmi yuxunuza sönən işıqlar, həyatlar, lal baxan ləpirlər? Üşüdür mü sizləri hərdən bir xərək xərək ölülər? Təbəssümü qəfil kirimiş olan uşaqların məzlum pıçıltıları əmilər, əmilər. Yetim baxır nəbatat. Yetim baxır nəbatat. O küknar hələ də ağlayır. O küknar hələ də ağlayır. Yonur tökür saçlarını yoncalar. O balaca qız üçün. O balaca qız üçün. Çöl boyu qaçışan, can gülüm, can can oynayan uşaqlar üçün darıxır yoncalar, ağaclar. Bu ayrılıq feylinə, bu ayrılıq feylinə sizsiniz günahkar bəşər zalimları. Bu ayrılıq feylinə, bu ayrılıq feylinə sizsiz günahkar bəşər zalimları. Ah, nə yazıq. Yetim baxır o baxca bax. O qızın qıvırcıq dillərindəki
yaş taneciklerini, parıltını. O kızın kıvırcık tellerindeki yaş taneciklerini, daneleri aktarır bahçe bah. Parıltını daneleri aktarır bahçe bah. Ah ne yazık. Ne yazık. Ne yazık. Sen olur rahat eyle. İlahi, sen onları rahat et. İlahi, rahat et. İlahi, sen onları rahat et. El çekin. El çekin. El çekin, kırın her bin belini. Dağıdın təbilini siz onun. Doğruyun müharibə sözünü, siliniz lügətlərdən. İnsanı, insanı düşünün ürəksiz məliklər, dünya kələkbazları. Düşünün, düşünün, düşünün. Düşünməyə çox dəyər. Düşünməyə çox dəyər. Dünya yalnız sizin değil. ...1992 yıl fevralın 25'inden 26'sına geçen gece Azerbaycan'ın Xocalı şəhərində Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı moto atıcı alayının iştirakı ilə törədilən qırğınlar hər il Azərbaycanda Xocalı soyqırımı, xarici ölkələrdə isə Xocalı qətliamı kimi anılır. Azərbaycanın Xocalı şəhərində törədilən qətliam Pakistan və Sudan dövlətləri tərəfindən soyqırım kimi tanınıb. Xocalı qırğını parlament səviyyəsində qətliam kimi Meksika, Kolumbiya, Çexiya, Bosniya-Hersegovina, Peru, Panama, İordaniya, Rumuniya və Şotlandiya tərəfindən tanınır. Amerika Birləşmiş Ştatlarının 25-dən çox ştatı Xocalıda ermənilərin törətdikləri vəhşəti qətliam kimi tanıyan sənəd qəbul edib.